Laçın rayonunda tanınmış həkim vəfat edib, bununla bağlı məlumat sosial şəbəkələrdə yayılıb. Belə ki, Ağbulaq kənd sakini Azərbaycan Tibb Universitetinin müəllimi nevropatoloq İsa Alışanov bu gecə ürək tutmasından dünyasını dəyişib. Sığınacaqda qalan uşaqdan istifadə edərək TikTokda pul yığılıb. Belə bir iddia ilə Bakı sakini Şəlalə Mürsəlova çıxış edib. O, Sevgey və qadın və uşaq sığınacağında uşağına işgəncə verildiyini deyir. Şəlalə Mürsəlova bildirir ki, ötən ilin dekabr ayından uşağı sığınacaqdan götürüb. Bundan sonra uşağı ilə bağlı olan TikTok sosial şəbəkəsindən xəbər veriblər. Məsələ ilə bağlı Sevgey və adlanan qadın və uşaq sığınacağından Xəzər xəbərə bildirildi ki, şənbə və bazar günləri müdiriyyət işləmir, sonra isə sığınacağın tabi olduğu kimsəsizlər və xüsusi qayğıya ehtiyacı olan insanların sosial həyatına dəstək olan Könüldə Nur İctimai Birliyinin sədri Könül Qasımova ilə telefon vasitəsilə əlaqə saxlanılıb. O ittihamları rədd edir. Könül Qasımova TikTokda uşağının adına pul yığmaq ittihamını da rədd edərək bildirdi ki, sığınacaq iyanələr hesabına ehtiyaclarını ödəyir. Hər iki tərəf məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət etdiklərini bildirdilər.